Evində silah gizlədən şəxs saxlanılıb. Göygöl rayon polis şöbəsində Topal Həsənli kənd sakini Mərdan Həsənovun yaşadığı mənzildə odlu silah saxlaması barəsində məlumat daxil olub. Dərhal əməliyyat tədbirlərinə başlayan polis əməkdaşları Həsənovun evində axtarış aparıblar. Əməliyyat zamanı fərdi yaşayış evində bir ədəd karabin markalı odlu silah və həmin silaha aid 29 ədəd patron aşkarlanaraq götürülüb. Mərdan Həsənov şübhəli şəxs qismində saxlanılıb. O ifadəsində silahı 10 ilə yaxındır evində ailə üzvlərindən gizli saxladığını deyib. Həmin şəxs silahdan bir dəfə havaya atəş açdığını da gizlətməyib. Mərdan Həsənov saxladığı silahı atasından qaldığını deyir. İstədim gətirim təhvil verim, qorxdum. Bir dəfə də bayramda atmışam, ondan ayrı heç nə etməmişəm. Əməlimdən də peşmanam. Hazırda Mərdan Həsənovun həmin odlu silahı hardan əldə etməsi müəyyən edilməsi istiqamətində tədbirlər davam etdirilir. Faktla bağlı Göygöl rayon polis şöbəsinin istintaq qrupunda Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 228.1-ci maddəsi ilə cinayət işi başlanılaraq istintaq aparılır. Silah dədəmdən qalmışdı. İstədim gətirəm təhvil verəm, qorxdum. Bir dəfə də bayramda atmışam isə. Onunla da mən ta heç nə eləməmişəm. Heç nə. Əməlimdən də peşmanam. Hazırda Mərdan Həsənovun həmin odlu silahı haradan əldə etməsinin müəyyən edilməsi istiqamətində tədbirlər davam etdirilir. Faktla bağlı Göygöl rayon polis şöbəsinin istintaq qrupunda Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 228.1-ci maddəsi ilə cinayət işi başlanılaraq istintaq aparılır.